Rusiyanın Çikotka Muxtar Dairəsinin Anadır şəhərinin ambar kompleksində yanğın baş verib. Məlumatı Rusiya mətbuatı yayıb. Dükan və ambarların yerləşdiyi 3 binanı əhatə edən yanğının səbəbi açıqlanmır. Hadisə yerinə yanğın söndürən maşınlar cəlb edilib. Ərazidə olanlar təxliyə edilib. Zərər çəkənlər barədə məlumat verilmir. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğınların sayı artıb.